Səs rəngi var, ona yaraşır. Bu olmalıdır. O olmasa, o alınmır. Yəni, alınmır, doğrudan. Bu olmalıdır, mütləq. Kabab isi gəlməlidir səsdə. Sən gedib o qədər bağda gül, bağda gül, bağ. Bu deyil. Bağda gül, bağ. Bu olmalıdır, burada yəni, olmalıdır. Səsdən kabab iyi gəlsə... Səsdən kabab lülə isi gəlməlidir. Gəlsə... Mümkün deyil, Ayza. Gəlsə trenddəsən deməkdir. Mütləq. Lülə isi gəlirsə mahnıdan, o çörəkli mahnıdır. Nə gəlir? Lülə. Mahnıdan yoxsa səsdən? Səsdən. Səsdən gəlməlidir. Yəni mən indi trendə girsəm, oxusam trenddə kimlər var? Mənə deyə bilərsinizmi bunlardan hansından lülə iyi gəlir? Deyə bilərmi Elnar Xəlilov? Mən trendi indi... Yox, mahnının harasında səhv elədiyini deyə bilərəm. Yox, bax birinci yer Pünhan Piriyev Nəfəs. Həmin o lülə isi var da Pünhan. Var burada. İkinci yer, ikinci yer Qurd Kəmalə Günəşli. Reper. Bəli. Yox, rep də olmaz. Kəmalə Günəşlinin bir yerdə oxuyur. Hə, Kəmalə Günəşliyə görə düşübdür. Üçüncü yer Vüsal Büləsivarlı, Naibə Sabirabadlı. Allah tanımır. Tanımır. Mən də tanımıram, yalan deməyim. İyini də bilmirəm. Tacir Məmmədov sonra gəlir. Tacir. Qəribə adlar deyilir. Yenə gəlir Pünhan Piriyev Nəfəs. Elə bundan dediniz, lüləyi gəlir. Lüləyi var da orada, hə. Adamın özü də istəyir ki, lüləyi gəlsin. Pərviz Bülbülə Türkan Vəlizadə gəlir. Zaten Pərviz Bülbülə meyxanadan gəldiyi üçün onlarda meydandır da əsas. Yəni adamın özü də onu təsdiqləyər. Lülə mi iyi gəlir? Yəni o meydan harda olur? Restoranda olmur. Lülə istəmir. İyi bastı bura. Hə də lülə isi var orada, orada var. Sonra gəlir Rovik, Roviklə Novruz Novruzzadə gitara gitara. TikTokda Rovik çox. Prodüser Rovik. Hə, oxumağa başlayıb. Zövqlü insandır Rovik. Hə, 2 milyona yaxın artıq baxışı var 3 həftəyə. Zeynəb Həsənli. Zeynəb gözəl ifaçıdır. Bu Pünhanla Nəfəs nə oxuyub bu qədər trenddədir. Yenə də eyni mahnı qara qara qas qara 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 qaş qara göz. Ayrı-ayrı səhifələrdən. Top onluğu tamamlamaq istəyirəm. Vəfa Şərifova Nəfəs. Hə, nə deyim? Elə bu kəbab kebab yeyini, lülə yeyini deyə-deyə gəlirəm. Gəlirmi buradan kebab yeyi bu səslərdən? Nəfəs və Vəfa Şərifova. Acılama sabahım. Açılma sabahım. Yox, mahnıdan soruşursunuz, yoxsa ümumi soruşursunuz? Mahnıdan. Elə bendir kabab. Gəlir. Lülə. Hələ ortası quyruqlu lülədir. Quyruqlu lüləyi gəlir. Bendirlə elə başladı. Üzeyir Mehdizadə. Üzeyir Mehdizadə çox istedadlı insandır. Birincisi, o oxumamışdan qabaq pianino ilə başlayıb. Gəlmir. Dostum de, onun barəsində bir şey demək istəmirəm. Tamam, tamam. Hə, o mənim ürəyimdir. Deməli, gəlməsəydi deyərdiz gəlmir. Dostluq, susmaq da razılıq əlamətidir. Mən bunu belə başa düşürəm. Yalanı sevmirəm, ürəyim başa Nəsə, düşürəm. bu qədər, bu qədər, bu qədər bəsdir.